Qondarma rejimi separatçı prezidenti öz Facebook hesabında belə bir paylaşım edib ki, apreldə itirdikləri ərazilərini geri qaytaracaqlar. Yəni bu təyin olunandan, yəni bu seçiləndən, dırnaqarası seçiləndən sonra Azərbaycana qarşı verilmiş növbəti bir hədə qorxu kimi qiymətləndirmək olar mı bu paylaşımı və nəyə hesablanıb bu paylaşım? Əvvələn birinci deyək ki, aprel döyüşlərindən sonra biz aprel döyüşlərində hər nə idisə uğur, hər nə idisə uğur, onu möhkəmlədə bilmədik. Nə hərbi nöqtəyi nəzərindən, nə də diplomatik nöqtəyi nəzərindən möhkəmlədənmədik. Ardınca bir-birinin ardınca Viyana görüşü, ardınca Sankt-Peterburq görüşü və bizi xüsusi öhdəliklər üzərimizə götürməklə təhdid eləmək. Həm Minsk qrupu, həm də ümumiyyətlə biz bir sıra belə deyək də erməni havadarları, o cümlədən Rusiyada olmaqda öhdəlik götürün ki, atəşkəs pozulmayacaqdır. Biz aprel döyüşlərində deməməli idik ki, siz atəşkəsi pozmuşsunuz, biz cavab vermişik. Elə deməli idik ki, biz pozmuşuq, ona görə ki, biz torpaqlarımızı azad edirik. Buna pozmağa bizim hər tərəfli hüququmuz var, beynəlxalq hüquqdan tutmuş hər bir hüquqa qədər. Çünki biz geri çəkildik o dövrdə. Diplomatik nöqtəyi nəzərində biz bunu gücləndirə bilmədik. Və uzaqbaşı dedi ki, biz 2000 hektar torpaq azad eləmişik. Budur, bunlar da bunu gördülər və gördülər, davamı gəlmir. Nə hərbi yolla davamı gəlir, nə diplomatik yolla havamı gəlir, davamı gəlir. Yoxdur, ona görə də bu yeni seçilən prezident özünü daha da yerini möhkəmlətmək üçün, belə də ki, uğur qazanmaq üçün artıq bu sözləri deyir. Bu sözü kimə deyərlər? Zəif tərəfə deyərlər. Onlar bizi zəif görürlər. Bax, bu aprel döyüşlərindən bəri zəif görürlər. Ona görə də üstümüzə gəlirlər ki, biz onu geri qaytaracağıq. Demir də hansı yolla qaytaracağıq. Deməli, diplomatik yolla da geri qaytara bilərlər. Belə çıxır ki, ya da döyüşə hazırlaşırlar. İndi görək bizim diplomatiya və hərbi buna nə reaksiya verəcəkdir? Sözün həqiqi mənasında bu cür bəyanatdan sonra, məsələ bir o qədər də torpaq almaq lazımdır ki, ən azı, hələ mən demirəm torpaq, məsələ yaşayış məntəqəsi azad edilmək lazımdır ki, sizin hər birinizin bu cür bəyanatlarına biz bu cür cavablar verəcəyik. Özünüzü yığışdırın. Çox təəssüf ki, bizim nə çevik diplomatiyamız, nə üstün hərbi üstünlüklərimiz var. Bunu olmayandan sonra məsələ ermənilər istəyir qondarması olsun, istəyir ki, başnazir Paşinyan olsun, üstümüzə gələcəkdir. Bunu qarşı salınmalıdır. Elə belə təxribatlardan biri də Rusiyada keçirilən son paradda oldu. Erməni hərbçilərindən biri Qondarma Dağlıq Qarabağ Respublikasının medalı ilə, yəni parada qatılmışdı. Elə bu da bir təxribatdır və Azərbaycan tərəfinin bundan bağlı heç bir reaksiyası olmadı. Bəli, bu birinci təxribat deyil ki, bu paradlarda. Ermənilər hər dəfə belə paradlarda, bu hərbi görüşlərdə, hərbi oyunlardan tutmuş bunu eləyirlər. Və bunu da Rusiya bilir. Bunu Azərbaycan da bilir, amma reaksiya yoxdur. Reaksiya yoxdur, yox, imtina eləmək lazım idi. Mən parada gəlmirəm. Bu cür məsələlər olur. İndidən elə durub bəyanat verməlidirlər ki, Rusiya bu məsələnin qarşısını zamanında almadığına görə, təhlükəsizlik tədbirlərini görmədiyinə görə, bundan sonra hər hansı bir paradda iştirak etməkdə bərbaşdan imtina eləyirik. Yoxdur, biz bu sərt üzümüz yoxdur bizim. Sərt üz göstərmədiyimizə görə üstümüzə gəlirlər. Məyər gözlənilən döyüldü. Mən bilirdim ki, bax şəxsən, mən bilirdim ki, hələ orada deyirsiniz, deyin bilir. Mən elə bilirdim, bayraqsa da qaldıracaqlar. Çünki bizi zəif görüb üstümüzə gəlirlər. Bu cür zəiflik göstərmək olmaz. İlham əmim, elə son günlər əsas müzakirə məsələlərindən biri də Sergey Markedonovun video konferansda dediyi bu açıqlamadır. Bu şərtdir ki, Ermənistan və Azərbaycan tərəflərinin Dağlıq Qarabağ münaqişəsində güzəşə getməsi üçün heç bir əsas yoxdur və danışıqlar prosesi 10 ildən çox seçə bilər. Bu nəyə hesablanıb açıqlamı? Markedonovun indiyənə qədər mövqeyi necə olubdur ki? Yəni ki, Regnumun baş redaktoru, Moskva institutlarında dərs deyən adam həmişə erməni mövqeyində olubdur, ermənidir. Ancaq bu mövqeydən çıxış edib. Amma onun da səbəbləri var. Biz yenə də bizi zəif görür ki, üzr istəyirəm, o birisi niyə bu məsələnin bu qədər 10 il çəkəcəyini? 26 ildir davam eləyir də. 26 il davam eləyənə elə 10 il hələ yaxşı deyibdir. Bəlkə də 21-26 ildə deyə bilərdi Markedonov. Bilirsiniz niyə? Sülh danışıqları deyilən bir şeyin adı ki, bir proses qoyurlar. Bunu nə qədər desəniz uzatmaq olar. Bunun adını Qarabağın işğaldan azad etmə prosesi qoymaq lazımdır. Bu diplomatiyamız bunu eləməlidir. Eləmirlər deyin, Markedonov da deyir ki, indən sonra bir 10 ildə çəkə bilər. Mən yenə deyirəm, o 26 da deyə bilərdi. Deyəcəkdi, nə olacaqdı? Bizimkilər nə cavab verəcəkdi? 26 ildir bu məsələni çözə bilmiriksə, heç cür çözə bilmiriksə, deməli 10 il çox normal görsənir hətta. Markedonov
3 il demir, 5 il demir, 10 il, 15 il de deyə bilər. Yəni, üzr istəyirəm, bunlar hamısı bizim zəifliyimizin nəticəsidir. Bizim apardığımız siyasətin istəyir diplomatik, istəyir hərbi nöqtəyi nəzərindən çox zəif olmasının nəticəsidir ki, hamısı bir-birimizin üstümüzə gəlir. Halbuki biz üstlərinə getməliyik. Zərər çəkən bizik, dünyadan da biz tələb eləməliyik, hamıdan da biz tələb eləməliyik və bu tələbə fikir vermirlərsə biz gücümüzü göstərməliyik. Eləmirik, eləmədiyimizə görə nə vaxt eləmişik ki? Eləmədiyimizə görə də bu hadisələr baş verir. Mən ona görə fikrimin əvvəlində dedim ki, 2016-cı il aprel döyüşlərindən sonra biz möhkəmlənmədik. Əksinə, zəif düşdük. Üzərimizə gəldilər. Biz onların üzərinə getməkdənsə üzərimizə gəldilər. Ona görə də bir-birinin ardınca belə bəyanatları biz hələ çox eşidəcəyik.